Azərbaycan ordusunun əsgəri odlu silahdan açılmış atəş nəticəsində həlak olub. Bu barədə hərbi prokurorun böyük köməkçisi, hərbi prokurorluğun mətbuat xidmətinin rəhbəri Firad Əliyev məlumat verib. Məlumata görə, Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin hərbi qulluqçusu əsgər Bağurov Nurbala Asif oğlunun odlu silahdan açılmış atəş nəticəsində ölməsi barədə Şəmkir hərbi prokurorluğundan məlumat daxil olub. Daxil olmuş məlumat əsasında Şəmkir hərbi prokurorluğunun və Azərbaycan hərbi prokurorluğunun kriminalistika və informasiya texnologiyaları idarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilmiş, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülmüş və digər hərəkətlər icra edilmişdir. Fakt üzrə Şəmkir hərbi prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilmiş, müxtəlif ekspertizalar təyin edilərək icraya yönəldirilmiş və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilmişdir. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən hər bir əmələ və fakta hüquqi qiymət verilməsi təmin olunacaq deyə məlumatda bildirilir.